prokuratura yoktu, dahilişler organı yoktu, bu adamlar için kanun yoktu. Eğer bu adamlar bize dividend vermiş olsa, bunlar gelir görsetmelerine. Gelirden de devletin bütçesine, hamımızın bütçemize, külli miqdarda vəsait kesmelerine. Bu Bakı Elbi Qaynaq Səhmdar Cəmiyyəti, hansının ki 300 min ən azı elan olunan gəliri var, daxil olması var, gəlib bunu yoxlamırlar. Amma gedib hansısa kolluqda bir balaca butqa qoyublar, gəlib balaca bir dükandır, gedib onları yoxlayırlar və külli miqdarda onları cərimə edirlər. Mənə Azərbaycanın milyonçusu elan edirlər, real milyonçusu. Büdcəni bir qrup adam talayır, yeyir. Bu cəhətin arxasında dayanan şəxslər prezident administrasiyasında yerləşiblər.